Cəlilabadda bir həftəyə yaxındır ki, istixana şəraitində becərilən çiyələyin yığımına başlanıb. Fermerlər deyirlər ki, hələ ki az miqdarda olan məhsulu çətinliklə də olsa sata bilirlər. Lakin koronavirus təhlükəsinin qarşısının alınması məqsədi ilə paytaxtda kütləvi bazarların bağlı olması məhsulun satışında günbəgün durğunluq yaratmaqdadır. Bu ərəfələrdə çıxan təbii ki, insanların bayra çıxmaması, şadlıq evləri, digər yerlərin bağlı olması bu məhsulların satışında biraz müəyyən problemlər yaradır. Dişmiş meyvə əgər vaxtında dərilməzsə, vaxtında istehlak olunmazsa, əlbəttə ki, bu meyvənin yerində xarab olmasına, bu və ya digər, məsələn, boz sürmə kimi xəstəliklərin meyvələrə sirayətlənməsinə səbəb olacaq. Bu da ki, əlbəttə ki, fermerlərimiz üçün böyük itki səbəb ola bilər. Fermerlərin sözlərinə görə, ötən il bir sıra ərəb ölkələri, Birləşmiş Ərəb Əmirlikləri, Qətər, Küveytdən olan nümayəndələrlə çiyələk ixracı ilə bağlı müqavilələr imzalanıb. Müqavilə şərtlərinə görə, hər bir fermer gündəlik 2 ton civarında məhsul təhvil verəcək. Cəlilabadda kənd təsərrüfatı məhsullarının yığımına və becərilməsində işçi qüvvəsi əsasən Masallı və Biləsuvar rayonlarından cəlb olunurdu. Lakin karantin qaydalarına görə həmin rayonlardan olan işçilərin Cəlilabadda təsərrüfata gəlməsi məhdudlaşdırılıb. Mütəxəssislər isə məhsul yığımının yubanmasının fermerlər üçün mənfi nəticələr verə biləcəyini deyirlər.